Azərbaycanda kriminal avtoritet başından güllələndi. Dağlı rayonunun Azdakənd kəndində kriminal avtoritet kimi tanınan şəxs tapanca ilə güllələnərək qətlə yetirilib. Məlumata görə 1967-ci il təvəllüdlü kənd sakini Əkbərov Oktay Salih oğlunun başında iki güllə yarası olan meyidi ona məxsus BMW markalı avtomobildə aşkar edilib. Meyid müayinə olunmaq üçün Sabirabad məhkumu təhvil verilib. Onun kim tərəfindən qətlə yetirildiyi məlum deyil. Adı çəkilən şəxsin dəfələrlə məhkumluq həyatı yaşadığı Faktla bağlı Saatlı rayon prokurorluğunda cinayət işi açılıb araşdırma aparılır. Bundan əvvəl Cəlilabadda silahlı insidentə görə saxlanılan kriminal avtoritetin həbs müddəti uzadılıb. (Gülüyor)